Azərbaycanda iyul ayının 1-dən toyların keçirilməsinə icazə verildi. Nazirlər Kabinetinin qərarına əsasən aşağıdakı qaydalara əməl etməklə toy və nişan mərasimlərinin keçirilməsinə icazə verilir. 1. Şənli mərasimlərində qonaqların ümumi sayı 150 nəfərdən çox olmamalıdır. 2. 50 nəfərə qədər şəxsin iştirakı ilə təşkil olunan toylarda tənəffüs yollarını qoruyan vasitələrdən istifadə məcburidir. 50 nəfərlik mərasimlərdə COVID-19 pasportu tələb olunmur. 3. 50 nəfərdən 150 nəfərə qədər şəxsin iştirakı ilə keçirilən şənliklərdə COVID-19 pasportu olmalıdır. Maska isə tələb olunmur. 4. Məclisdə xidmət göstərən şəxslər, musiqiçilərdən başqa maska və əlcəkdən istifadə etməlidir. 5. Şadlıq sarayının sahibi, qonaqların sayı, zalın tutumu, mərasimin keçirilmə və bitmə tarixi, gecə saat 12-dən gec olmamaq şərti ilə haqqında məlumatları icazə.ye.gov.az portalına daxil etməlidir.